Salam əziz şagirdlər, əziz 6-cı siniflər. Bugün biz sizinlə Dövlət İmtahan Mərkəzinin qiymətləndirmə tapşırıqları yəni dərsliyimizdən ilk birinci dərsimizi keçirik. Burada gördüyünüz kimi bizə ilk tapşırıq verilibdir ki, burada make up situation using the following words and word combinations. Yəni bu sözlərdən və söz birləşmələrindən istifadə edərək şəkil üzərində mətn qurmaq, yəni şəkil üzərində danışmaq bizə buyurulubdur. Gəlin ilk öncə bunların tərcümələrini yoxlayaq görək özümüzdə bilirik kimi və daha sonra onları şəkil üzərində danışaraq cümlələrdə işlədək. To be on holiday, tətil etmək, tətildə olmaq. To make a fire, ocaq qalamaq. Summer camp, summer yaydı, camp düşərgədir. To live in tents, çadırda yaşamaq. Around the fire, ocaq ətrafında. In the evening isə axşam deməkdir. Və bu sözlərdən və söz birləşmələrindən istifadə edərək şəkil üzərində cümlələr qurursunuz. Və keçirik digər səhifəmizə. Burada bizim uşaqlar ilk listeningimiz var. Gəlin ilk öncə suallara baxırıq. Mən həmişə, yəni digər 5-ci siniflərimdə də, 7-8-lərdə də həmişə şagirdlərə deyirəm ki, mütləq dinləmə və oxu tapşırıqlarını etməzdən qabaq mütləq birinci suallarla tanış olun, suallara baxın və daha sonra o tapşırıqları işləyin, yəni dinləməni edin və yaxud da oxu, mətni oxuyun. Çünki bunu etdikdən sonra siz istər dinləmədə, istər oxuda həmin bu tapşırıqları, yəni etdikdən sonra daha sürətli edəcəksiniz həmin tapşırıqları, yəni daha tez edəcəksiniz. Heç bir çətinlik çəkməyəcəksiniz. Və videomuz uzun alınmasın deyə mən təklif eləyirəm ki, siz videonu dayandırıb daha sonra suallarla tanış olub daha sonra videonu izləyə bilərsiniz. Videonu daha sonra izləyin. Mən listeningimizi qururam və suallarla tanış olduqdan sonra listeningimizi edib tapşırıqları işləyirik. Listen to the passage and do tasks from 1 to 5. Spring, autumn, winter and summer offer many adventures. But summer is the most entertaining time. Traveling, hiking, going to interesting places make summer the most favorite season. While hiking, you can see many lovely places and interesting people. Swimming in the river, walking in the forest and playing outdoor games are very exciting. Summer holidays bring children happiness and give them a chance to visit their native places. Some children visit historical places and learn something good from the people of different cultures. Okay. Kitaplar dinlememizi ettikten sonra ilk testimize geçirik. The passage is mainly about, yani hikaye tam olarak hakkındadır. Outdoor games, interesting places, the most favorite season, different cultures or historical places. Burada doğru cevap uşaqlar C variantıdır. The most favorite season, en sevimli fəsil. Orada summer hakkında ve summer yani yay fəsli hakkında danışır ve yay fəslinde ediləcək aktivitələr, görüləcək işlər haqqında danışır. Which sentence is not true according to the passage? Yəni, həmin bu mətnə görə hansı cümlə doğru deyil? Doğru olmayan cümləni tapacağıq, əziz şagirdlər. Children learn different cultures during the hike. Bu cümlə demək doğrudur. Children have many adventures in summer. Bu da doğrudur. Children spend an amazing time in summer. Bu da doğrudur. Children enjoy playing outdoor games. Bu da doğrudur. Yəni ona görə, yəni yay fəsli the most favorite season-dır. Və Y variantı children's favorite season is autumn. Uşaqların sevimli fəsli payızdır. Burada payız haqqında heç danışmır. Ona görə doğru variant Y bəndidir. Choose the correct answer to the questions. The question, I'm sorry. Yəni suala görə düzgün variantı seçirik burada. Summer holidays give children what? Yay tətili uşaqlara nə verir? A chance to visit historical places. Şans verir ki, tarixi yerləri ziyarət etsinlər. Bu doğrudur. Bir doğrudur.
No chance to see different people. Hiçbir şans vermir müxtəlif insanları görməyə. İki səhvdir. Harada iki varsa onları götürür. Uşaqlar B getdi, C getdi, D getdi. A chance to spend a happy time. Şans verir xoşbəxt zaman keçirtməyə. Bəli, üç doğrudur. Düzgün cavab A bəndidir. Ama görək dörtdə səhv nədir? No chance to be happy. Xoşbəxt olmaq üçün heç bir şans vermir. Bu səhvdir. Əlbəttə ki, düzgün cavab 1, 3. Yəni A bəndidir. Complete the sentence according to the passage. Yəni mətnə görə cümləni tamamlayırıq. During the hike, you can see many lovely. Yəni səyahət zamanı sən çoxlu, sevimli, qəşəng nələri görə bilərsən? During the hike, you can see many lovely places and interesting people deyə cümləni tamamlayırıq. Deməli, lovely places and interesting people. Write the answer to the question according to the passage. What makes summer the most favorite season? Yay tətilini ən favori sezon edən nədir, nələrdir? Məsələn, biz orada mətndə dinləmədə deyir ki, traveling, yazırıq traveling, hiking, going to interesting places makes summer the most favorite season. Daha doğrusu makes summer the most favorite season. Yani these activities like traveling, hiking, going to interesting places make summer the most favorite season. Okay, cümleni tam olarak böyle yazırıq. Ve keçirik diğer sayfamıza. Aha, burada aziz şagirdler A variantıdır. Mən demek çalışacağım ki her videomuza iki variant bir listening yerleştirin. Ve diğer ikinci bu dersimizin ikinci hissəsində de B ve C ve D variantlarının tapşırıqlarını izleyebilirsiniz. Ve bu videomuzun altında mən mütləq diğer videomuzun da linkini yerleştireceğim ki size o videoya varmaq, ulaşmaq daha asan olsun. Geçirik A variantı tapşırığımıza. Diqqətli oluruq uşaqlar. Aha, burada oxu mətnimizdir. Mən yenə də qeyd edim ki, oxu mətnini işləməzdən qabaq ilk öncə mütləq bu çox vacibdir sizin üçün. Mütləq suallarla tanış olun, testlərlə tanış olun, onlara bir göz gəzdirin və daha sonra oxu mətnini başlayın oxumağa və testləri işləyin. My name is Sandra. Mənim adım Sandra'dır. Last summer I visited Hilltown. Mən keçən yay Hilltown'u ziyaret ettim. It is in England. O İngiltərədədir. It isn't a very big town. O elə də böyük bir şəhər deyil. My grandparents live there. Mənim böyük valideynlərim, yəni nənəmlə babam orada yaşayır. There are two libraries, two high schools and a sports center in Hilltown. Yəni Hilltown'da iki kitabxana, iki tam orta məktəb və deməli iki idman zalı yerləşir. İdman mərkəzi yerləşir. There are also 30 shops and three supermarkets there. Orada həmçinin 30 mağaza və 3 böyük super hipermarket yerləşir. I liked going to the market with my granny where we could find where we could buy fresh fruit, vegetables, meat and dairy products. Mən nənəmlə demək mağazaya getməyi çox bəyəndim, çox sevdim. Hansı ki biz oradan təzə, sveji meyvələr, tərəvəzlər, ət və ağatı məhsulları ala bilərik. It was amazing to play in the green playground near the house. Yəni evin yaxınlığındakı yaşıl oyun meydançasında oynamaq çox möhtəşəm idi. Every Friday afternoon I played badminton with my cousins. Hər cümə günü axşam günortadan sonra mən kuzenlərimlə birgə orada badminton oynayırdım. When it was hot, we went to the river to swim or sunbathe on the beach. Hava isti olanda biz çaya üzməyə gedirdik və həmçinin də dəniz kənarında, yəni dəniz sahilində də günəş alırdıq. I liked living in Hilltown because it is a calm place. And people are friendly. Mən Hilton'da yaşamağı
Çok beğendim, çok sevdim. Çünkü orası çok sakittir ve insanları çok dost canlıdır. Mihribandır, samimidir. Metnimizi okuduk ve tercüme ettik. Aziz şagirdler, şimdi geçelim tapşırıklarımıza. What is the passage about? Yani bu hikaye ne hakkındadır? Bu hikaye Sandra's Granny, yani demeli Sandra'nın nenesi hakkındadır. Düşünmüyorum bu hikaye Sandra's Granny, yani Sandra'nın nenesi hakkında olsun. Burada düzgün cevap, düşünürüm ki Holidays in Hilltown. Yani Hilltown'da tatil. Ve ikinci testimizde Sandra played badminton. Sandra badminton oynadı on the beach, çimerlikte. Every morning, her seher. On Sundays, pazar günleri. Twice a week, haftada iki defa. In the playground, oyun meydançasında. Düzgün cevap burada in the playground. Oyun meydançasında. Ki metinde de orada qeyd edilir. Green playground. Yani. Demek daha sonra pick the synonym of the word quiet. Yani quiet sakit demektir. Buna sinonim olan sözü seçerek buradan. Fresh yeni teze demektir. Hot isti. Calm sakit. Bəli, düzgün cevap C variantıdır. D de amazing muhteşem. Friendly dostça səmimi demektir. Düzgün cevap C bəndi. Ve dördüncü de which word from the passage has the meaning to lie in the sun to make your skin darker? Yani bu birleşmenin ümumi mənası hansı variantda düzgün verilmiştir? Onu tapırıq uşaqlar. To lie in the sun to make your skin darker. Yani güneş altında uzanmakla öz dərini, demek ki rengini tündləşdirirsən. Buradan biz nə edirik? To sunbathe, yani güneş vannası kabul etmek. To swim yüzmek, buy almak nəsə heç ait değil. To visit, ziyaret etmektir. To play, oynamaqdır. Burada düzgün cevap A bəndidir. Ve beşinciye bakırıq uşaqlar. Choose the correct sentence. Düzgün cümleni seçirik. Sandra is from Hilltown. A bəndində. Xeyir, o Hilltown'dan değil. Orada sadece istirahata gedir nənəsi. The girl spent her holidays at her grandparents. Bu doğrudur. Kız yay tatilini nənəsi babası gildə keçirdir. Sandra went to Hilltown 2 years ago. No, she went to Hilton last summer. Yani 2 yıl evvelden danışmır. The girl disliked buying products at the market. Yani kız marketten alışveriş etmeyi hiç beğenmemişti ama səhvdir. O orada bayıldığını hatta deyir. The children went to the library every Friday. Uşaqlar her cümə günü kitapxanaya gedirlər. Bu da səhvdir. Burada düzgün cevap uşaqlar B bəndidir. Ve altıncı da What did the children do in summer? Complete the sentences. Cümleleri tamamlayırıq. Burada uşaqlar yay tatilinde ne edirlər? Sandra on the beach. Çimərlikdə Sandra nə edir? Sunbathed. Burada Sandra sunbathed. Görüm yazabilirəm mi? Aha. Sandra sunbathed on the beach. Yani çimərlikdə güneş vannası kabul etdi. Sandra and her cousin. Sandra ve onun kuzeni neynədilər? Played badminton. Bəli, badminton oynadılar. Bu da doğrudur. Ve Sandra in the river. Sandra çayda. Sandra neynədi? Çayda üzmeye gitti. Went to swim. Cümleleri geçmişte yazırıq uşaqlar. Aha. Sandra went to swim in the river. Çünkü burada sualımız geçmişdədir. Mən qələmdən çıxım. Aha. Burada sualımız geçmişdədir. What did the children do in summer? Yayda nə etdilər? Ona göre geçmişte yazırıq. Mən hemen bunları buradan silim ki diğerlerinde de karışıklık yaranmasını səhifədə. Aha.
Aha. Okay. Ve geçirik diğer tapşırığımıza. Write the answer to the question according to the passage. Metne göre tapşırığı suala cevap yazmalıyız biz burada. Where did Sandra and her granny buy dairy products? Sandra ve onun nenesi demeli ağacı məhsullarını hardan aldılar? Biz cümlemizi bu şekilde yazarız uşaqlar. They bought dairy products from the market. The writing here. İcazə verin burada yazım cümləni tam olaraq siz də səliqəli şəkildə yazın. They bought dairy products from the market. That's it. Where did Sandra and her granny buy dairy products? They bought dairy products from the market. Okay, ben bunu silirəm. Aha. Sekizinci tapşırığa bakırıq uşaqlar. Write T or F next to the sentences. Hansı cümlə doğrudursa true, hansı səhvdirsə false yazırıq. Birinci cümlə yazılıb burada uşaqlar. İkinciyə baxırıq. You can find three supermarkets in the town. Bu doğrudur. Bəli, orada deyir ki, deməli orada deməli 3 marketlər var. 3 böyük market var. 30 mağaza, 3 market. Sandra went to the market. Yəni ikinci cümlədə biz true yazırıq. Yəni T. Sandra went to the market with her mom. Sandra öz anası ilə markete getdi. Aha. With her mom. Biz burada F yazırıq. Çünki Sandra anası ilə deyil, nənəsi ilə markete getdi. Ona görə bu səhvdir. F yazırıq. The girl swam in the river on hot days. Yəni qız isti günlərdə üzgüçülüyə gedirdi, üzməyə gedirdi. Bəli, o çaya üzməyə gedirdi. T yazırıq. Sandra liked the town a lot. Sandra şəhəri çox bəyəndi, çox xoşladı. Bəli, biz burada bunu da T yazırıq uşaqlar. Bunları silim. Aha. Ve dokuzuncu tapşırığa keçirik. Match the questions to the answers and draw arrows. Oxlar vasitəsilə ox çəkərək sualları cavablarla birləşdiririk uşaqlar. Where did the children go in hot weather? İsti havada uşaqlar hara getdilər? Deməli mən burada aha, xətlər çəkim. Aha. Deməli bu verilibdir in Hilltown. Where did Sandra's friend? Ha, where did the children go in hot weather? Uşaqlar isti havada hara getdilər? Uşaqlar isti havada onlar hara getdilər uşaqlar? Nəyə? Çaya üzməyə. Ona görə bunun düzgün cavabı budur. What game did the children play in the playground? Oyun meydançasında uşaqlar hansı oyunu oynadılar? Badminton. How many libraries are there in Hilltown? Hilltown'da ne kadar kitapxana var? There are two. Okay? Bəli. Bunu da işlədiyimizə görə digər səhifəmizə keçirik. Çox vaxt itirmədən. Hemen buradan çıxım. Aha. Burada 10-cu tapşırıqda bizdən nə istəyir? Write a letter to your friend about your last summer holiday. Uşaqlar, burada biz minimum 5, maksimum 10 cümlədən ibarət keçən ki, yəni keçən yay tətilimiz haqqında danışırıq. Yay tətilimiz necə keçdi, kimlərlə keçdi, hara getdik yay tətilində, nələr etdik? Bunlar haqqında ətraflı məlumat yazırıq ingilis dilində. B variantı tapşırıqlarına keçirik uşaqlar indi. B variantında ilk öncə mütləq sualları oxuyun, testləri oxuyun, suallarla tanış olun öz kitabınızda və daha sonra tapşırıqları işləməyə cəhd göstərin. Mətni oxuyuruq uşaqlar, diqqətlə oxuyuruq. Katie is from England. Katie İngiltərədəndir. She's a doctor and works in a small hospital in England. O həkimdir. Ve İngiltere'de küçük bir hastahanada, hospitalda çalışır. She likes swimming and playing tennis in her free time.
O boş vaxtında üzməyi və tenis oynamağı xoşlayır. She likes cooking and dancing too. O həmçinin də yemək bişirməyi, yəni biş-düş etməyi və rəqs etməyi də xoşlayır. Katie has a friend from Japan. Katie'nin Japonya'dan bir dostu var. Her name is Akira and she works at school as an English teacher. Onun adı Akira'dır ve o mektepte İngiliz dili müəllimi olarak çalışır. Akira enjoys playing baseball and sometimes goes to the gym to do karate. Akira beyzbol oynamaktan lezzet alır ve bazen o karate oynamak için de hemçinin deməli idman zalına gedir. Katie and Akira made friends at summer camp last year. Katie ile Akira geçen il dost oldular yay düşergesinde. Katie doesn't like to be alone and has a talk with Akira every day on the internet. Katie tek olmağı, tənha olmağı xoşlamır və internetdə hər gün Akira ilə danışıqlar aparır, yəni danışır, söhbətlər edir. Tapşırıq bir də, what is the passage about? Yəni, bu mətn nə haqqındadır? Akira's hobby, summer camp, the two friends, Katie or Akira? Düzgün cavab Y bəndidir. The two friends, yəni iki dost haqqında, hər ikisi haqqında danışılır. Katie works as a doctor. Katie həkim olaraq çalışır, əlbəttə ki, in a hospital, xəstəxanada. Complete the sentence. Akira is fond of playing. Burada playing baseball olmalıdır uşaqlar. Not swimming, not playing tennis, not cooking, not dancing, but playing baseball. Okay? So the right variant is C. Okay, number four. Complete the sentence. The girls, kızlar, find time to do sports. Yes, exactly. This is right. Bu doğrudur. Become friends 2 years ago. No, not 2 years ago, but last year. Yani geçen yıl burada. Live in different countries. Muhtelif ülkelerde yaşamak. Bəli, düzdür. Üç doğrudur. Talk on the internet once a week. Haftada bir defa internette danışırlar. Hayır, bu səhvdir. Orada deyir every day. Ona göre düzgün cevap burada. Elbette ki A bəndidir uşaqlar. Choose the correct sentence. Düzgün cümləni seçirik. Katie's job is a teacher. Katie'nin peşəsi müəllimlikdir. Xeyir. Akira does in for ten goes in for tennis. Akira tenisə gedir. Xeyir. Akira enjoys preparing food. Xeyir. Akira hates playing baseball. Xeyir. Katie's friend lives in Japan. Katie'nin dostu Japonya'da yaşayır. Bəli, bu doğru cavabdır. Düzgün cavab Y bəndidir. Altıncıdan, write the missing words. Çatışmayan sözləri yazırıq biz burada. The pictures can help you. Şəkillər bizə kömək edə bilər. When Akira and Katie were at camp, they lived in a tent. Akira kampta olanda onlar çadırda yaşayırdılar. Okay, biz bura uşaqlar nə yazırıq? Camp yazırıq. Düzdür? Bura yazırıq camp. Oh. Small letters. Camp. Yeah, right. Daha sonra ikinci de Akira goes in for to do karate. Aha. Ve diğerinde Katie's hobby is Katie'nin peşesi nedir? Cooking elbette ki. Katie'nin peşesi yani hobisi daha doğrusu. Katie'nin hobisi piş düş eləməkdir, xoşu gəlir. Piş düş etməkdən. Və dördüncü də Akira works as a da müəllim göstərir bizə uşaqlar. Teacher of English yazırıq. Niyə burada English teacher yazmadıq uşaqlar? Bunun iki izahı var. Birincisi burada e-qeyri-müəyyən artiklını verib uşaqlar. Biz dedik ki, e-qeyri-müəyyən artiklından sonra mütləq samit hərflə başlayan isim yaxud da sifət gəlir. Amma burada n olsaydı uşaqlar, əlbəttə ki, n English teacher yazardıq.
Diğer bir izahını da vereyim. Bu çok bir küçük bir izahdır. Ama yadınızda saxlayın. İhtiyac olarsa bir yerde not götürün. Demek, eğer İngiliz dilini tədris edən müəllim, uşaqlar, yerli müəllimdirsə və yerli müəllim öz dilini başqalarına öyrədirsə, bu an English teacher olur. Okay? Məsələn, İngiliz bir Londonda yaşayan, yaxud İngiltərədə yaşayan biri desə ki, mən İngiliz dil müəllimiyəm. Bəli, onun haqqı çatır ki, o desin ki, I am an English teacher. Okay? Amma başqa millətdən olan birisi İngiliz dilini tədris edirsə və yaxud da Fransız dilini tədris edirsə, Fransız olmadığı halda, İspan olmadığı halda İspan dilini tədris edirsə, bunda mütləq a teacher of hansısa tədris etdiyi dili deyir uşaqlar. Məsələn, mən I am a teacher of English. Mən ingilis dili müəllimiyəm. Əslində tərcümələr eynidir. Sadəcə qrammatik baxımından, yanaşma baxımından fərqlidir. Məsələn, mən Azərbaycanlıyam və ingilis dilini tədris edirəm. Burada mən deyə bilərəm ki, I am a teacher of English. Amma mən desəm ki, mən Azərbaycan dilini tədris edirəm. Onda mən mütləq I am an Azerbaijani language teacher. Mən Azərbaycan dili müəllimiyəm. Çünki öz dilimdə öz dilimi tədris edirəm. Amma öz dilim yox, xarici dili tədris edirəmsə, hansısa Fransız dilini, İspan dilini, İngilis dilini, o zaman deyirəm ki, I am a teacher of Spanish. Mən İspan dili müəllimiyəm. I am a teacher of French. Fransız dili müəllimiyəm. Okay, aydın oldu bu izah. Çok güzel, keçirik. Dersimizin ardına. 7. tapşırığa. Write the answer to the question according to the passage. Suala cevap yazacak burada uşaqlar. Deməli, let me take my pen. No, this is not my pen. Teksti götürürük. Aha. Where did Katie and Akira meet for the first time? Katie ile Akira ilk önce harada rastlaştılar? Aha. Biz cevap olarak yazırız ki at a summer camp. Yani yay düşərgəsində. Veyahut da biz bunu uzun cümlə olarak belə də yaza bilərik. They made friends at summer camp last year. Yani onlar keçən il yay düşərgəsində dost oldular. Mən bu yazdıqlarımı bir daha silim ki səhifədə sizi çaşdırmasın. Aha, uşaqlar, bu səhifəmiz bu qədər və keçirik digər tapşırıqlarımızın səhifəsinə. Burada 8-ci çalışmada write to or F, yəni fills to the next sentences. Next to the sentences daha doğrusu. Akira lives in England. Bu F, yəni səhvdir. She lives in Japan. The girls made friends at a hospital. Qızlar xəstəxanada dost oldular. Bu da səhvdir. F yazırıq. Akira goes in for baseball. Akira beyzbola gedir. Bu doğrudur. True yazırıq. The girls like to play on the internet. Kızlar internetten like to talk on the internet. Danışmağı hoşlayırlar. Burada da true yazırıq. They talk every day. Her gün danışırlar. Katie's hobby is doing karate. Katie'nin hobisi karate ile meşgul olmaqdır. Bu F yazırıq. Yani səhvdir. Və 9-cu da oxlar çəkirik. Mən öz oxlarımı götürüm. Aha. Hospital, a place where doctors take care of sick people. Xəstəxana elə bir yerdir ki, orada xəstə insanların da orada xəstə insanların, həkimlər xəstə insanların qayğısına qalırlar. Karate nədir? Bu cür tapşırıqları işləməkdə çətinlik çəkən şagirdlər, mən təklif edirəm ki, birinci burada izahları oxusunlar və izahlarla sözlərə baxsınlar. Məsələn, birincidən başlasaq, a conversation between two people, yəni iki insan arasında olan söhbət nə ola bilər burada sözlərdən? Əlbəttə ki, talk'dur. Sonra, a place where people stay in tents, o yer hansı ki, insanlar orada çadırlarda qalırlar. Əlbəttə ki, bu campdir. A sport in which people fight using their arms and legs. İdman növüdür, hansı ki insanlar orada öz qollarından və ayaqlarından istifadə edərək savaşırlar. Yəni, bu da karatedir, döyüşürlər. Bəli.
Ve 10. tapşırıqda uşaqlar burada biz nə edirik? Burada bunları silinmən. Aha. 10. tapşırıqda essay yazırıq qısa. What do you like to do in your free time? Öz boş vaxtında nə etməyi xoşlayırsan? And write about it in a letter to your friend. Bunu öz dostuna məktub şəklində yaz. Belə edirik uşaqlar bu tapşırığı. Təsəvvür edin ki, sizin hər hansı xarici bir dostunuz var, ya fransız, ispan, hansı ölkənin millətini sevirsinizsə, onu öz təsəvvürünüzdə canlandırın. Əgər varsa lap yaxşı, lap gözəl. Düşünün ki, ona bir məktub yazırsınız. Və özünün boş vaxtın haqqında, boş vaxtlarında nə etməyi xoşladığın haqqında, ən favori aktivitələrin nələrdir, onlar haqqında ona məktub yazırsınız və məktubunuzun sonunda da ona sual verirsiniz ki, and what do you like to do in your free time? Write me about yourself. Mənə özün haqqında yaz, öz boş vaxtında nələr etməyi xoşlayırsan. Belə bir yəni minimum 5 maksimum 10 cümlədən ibarət məktub yazırsınız bura kitaba. Əgər uzun yazmaq istəsəniz bu çox gözəldir uşaqlar. Çalışın öz bildiklərinizi, sözlərinizi, yeni söz bazanızı, qrammatikanızı bu cür məktublar yazmaqla işə salın. Hər birini yada salın uşaqlar. Və belə bir məktub yazın dostunuza qısacası. A və B variantlarını biz işlədik uşaqlar. Dərsimiz bugünlük bu qədər. Gələn növbəti dərsimizdə C və D variantlarında yenidən görüşərik. Özünüzə yaxşı baxın, sağlam qalın, hələlik.